Cəfərov Production. Əlimdə bir dəstə çiçək, gözlərimdə kədər yaşı. Bircə kəlmə danışmırıq, dayanmışım yan-yanaşı. Xəyallarımda qurduğum eşq gözümün önündədir. Bir gözüm baxır saata, bir gözüm isə səndədir. Bu nədir Allah aman, hara yürür bu zaman? Yenidən görüşməyə nə ümid var, nə güman? Bu nədir Allah aman, hara yürür bu zaman? Yenidən görüşməyə nə ümid var, nə güman? Gəldi ayrılır zamanı, səni çağırır havalimanı. Bitti bizim eşq romanı, bitti. Düşdü həsrət ürəyim, nə güman?